Aktyor Allahverdi Yolçuyev əməliyyat olunub, sənətçi beyin pili əməliyyatı keçirib. Qeyd edək ki, Allahverdi Yolçuyev Parkinson xəstəliyindən əziyyət çəkirdi. Əli Əsən aktyor bir müddət əvvəl əməliyyata ehtiyacı olduğunu açıqlamışdı. Əməkdar artist Mətanət İskəndərlinin nəvələri ilə fotoları yayılıb, şəkilləri ifaçının keçmiş gəlini Canana paylaşıb. O, fotoların böyük oğlu Tuncayın ad günündə çəkildiyini bildirib. Şəkillərdə Mətanət İskəndərlinin nəvəsi Tuncayla yanaşı Ruhlan və Mətanət də yer alıb. Qeyd edək ki, Tuncay, Ruhlan və Mətanət müğənninin oğlu Kərimin ilk evlilikdən olan övladlarıdır. Kərim ikinci dəfə ailə qurub və hazırda bu nikahdan da bir övladı var.